Gənclər üçün sosial evlərin tikintisini dövlət yox, fiziki şəxslər həyata keçirir. Bu sözləri Qubada jurnalistlərə açıqlamasında Gənclər və İdman naziri Azad Rəhimov deyib. Onun sözlərinə görə bu mənzillərə yiyələnmək istəyənlər tikintini həyata keçirən şəxslərə müraciət edə bilər. Bakıda evlər tikilir, şəxsi insanlar, firmalar, təşkilatlar tərəfindən və onlar sosial ipoteka kimi verilə bilər və verilir. İşsiz gənclərin işlə təmin olunması məsələsinə də toxunan nazir bildirib ki, mütəmadi olaraq bu istiqamətdə tədbirlər həyata keçirilir. Biz nazirlik kimi yarmarka keçirdirik, biz çalışırıq ki, vakant yerləri aşkar edək və gənclərə təqdim edək. Biz müxtəlif konferanslar, seminarlar keçirdirik və öyrədirik ki, gənclər necə öz biznesi başlaya bilərlər. Yəni ki, bu bizim imkanın dairəsində biz onu edirik. Xatırladaq ki, Gənclər və İdman naziri Azad Rəhimov Quba rayonunda Quba, Qusar, Xaçmaz, Siyəzən və Şabran rayonlarının sakinlərini qəbul edib. Qəbulda 30-dan artıq vətəndaş iştirak edib. Gənclər sahəsi üzrə edilən müraciətlərin böyük əksəriyyəti qeyri-hökumət gənclər təşkilatlarının yaradılması, layihələrin maliyyələşdirilməsi, gənclərin beynəlxalq layihələrdə iştirakı ya istirahət düşərgələrinin təşkili ilə bağlı olub. Bir sıra müraciətlər yerindəcə həllini tapıb, araşdırılması tələb edilən məsələlər isə aidiyyatı qurumlara göndərilməsi üçün nəzarətə götürülüb.